Dostlar, hər vaxtınız xeyir olsun. Deməli, bu video dərsdə danışacağıq zərər-ziyan məsələlərindən və bir də sadə və mürəkkəb faiz artımından. Deməli, dostlar, başlayıram birinci sual tipindən. 500 manata alınan mal 5% ziyanla neçə manata satılar? Birinci düşünürəm. 500 manata aldığım malın öz qiyməti 100%-dir. Hər zaman, dostlar, malın öz qiymətinə 100% deyəcəksiniz. Mənə deyir ki, bunu 5% ziyanla satdım. Düşünürəm, mən 500 manatlıq malı 5% ziyanla neçə faizə sataram? Təbii ki, 95%-ə və buna da x deyəcəm. Belə çarpaz vurub da tapa bilərsiniz ya da birbaşa düşünəcəksiniz ki, mən 500 manata mal alıram və malın öz qiyməti hər zaman 100%-dir. Əgər 5% ziyana vermişəmsə, deməli mənə qalıb malın qiymətinin 95%-i. Yəni, birbaşa %95-ini hesablayacaqsınız. Bu da eləyəcək 475 manat dostlar. Düzdür, bunu başqa yoldan həll eləyirlər. Misal üçün, necə eləyirlər? Amma o daha uzundur. Deyirlər ki, 500 manatın, gəlin 5%-ini tapaq, eləsin 25 manat. Daha sonra 500 manatdan bu tapdığımız 25 manatı çıx, ziyan eləyibdir. Qalsın 475. İndi özünüz qərar verin dostlar, bu mu daha qısadır, yoxsa bu mu? Yəni, əslində götürəndə heç birisi çox da uzun deyil. Amma biz dediyimiz kimi, yol məncə daha qısadır. Yenə də seçim sizin. Baxın, indi 35-ci sual tipini deyəcəm. 300 manata alınan mal 7% xeyirlə. Bax, dostum, sən 300 manata mal almışsan. Sənin normal malının qiyməti 100%-dir hər zaman. Əgər 7% xeyir etmisənsə, 100-ün üzərinə 7 gələcəksən. Yəni, 300 manatın birbaşa 107%-ini hesablayacaqsan. Aydındır mı? Çünki xeyir deyir axı, üzərinə gəlməliyəm. O zaman 300-ü vuracam 107-yə və böləcəm 100-ə dostlar. Cavabımız nə olacaq? 321. Baxaq, A variantı. Misal üçün, baxın, 36-cı sual. 20% xeyirlə 30 manata satılan kitab. Düşünürəm, mən kitabı 20% xeyirlə satmışam. Normalda kitabın qiyməti 100% olmalıdır. Əgər 20% xeyir etmişəmsə, deməli, 120%-ə mən bunu 30 manata satmışam. Aydındır mı, dostlar? Mənə deyir, bəs malın öz qiyməti, yəni ilkin o 100% olan qiymət nə idi? O zaman nə eləyəcəm, dostlar? 30-u vuracam 100-ə, böləcəm 120-yə. Ümidvaram ki, fikrim aydın oldu, dostlar. Ya da birbaşa faizə görə ədəd tapmaqla da gedə bilərsiniz. Baxın, indi 37-ni deyəcəm. Eyni sual tipindəndir, dostlar. 37-də 10% zərərlə 270 manata satılan palto. Düşünürəm, 10% zərərlə deyir. Deməli, normalda paltonun qiyməti 100% olmalıdır. Əgər 10% zərər etmişəmsə, 90%-ə mən 270 manat ödəmişəm. O zaman 90%-i 270 olan ədədi tapıram, dostlar. Baxın, faizə görə ədəd tapacaqsınız. Yəni, fərq etməz, istəyirsiniz, tənasib qurun. 90%-ə 270, 100%-ə də x. Belə də tapa bilərsiniz. Birbaşa 270-i vuracaqsınız 100-ə, böləcəksiniz 90-a, dostlar. Aydındır mı fikrim? Və buradan da hesablasaq 300 manat olacaq. Deməli, paltonun özü 300 manat imiş və 10% zərərlə biz onu 270 manata satmışıq. İndi, gəlmək istəmirəm hələ ki ora, dostlar. Bir neçə dənə sual tipi demək istəyirəm. Bu zərər-ziyan məsələlərindən görək başqa harda var. Zərər-ziyan məsələsi deyəsən yoxdur. Yaxşı, o zaman qayıdaq mürəkkəb faiz artımı və sadə faiz artımına. Gəlin baxaq, dostlar, görək nə zaman mürəkkəb faiz artımıdır, nə zaman sadə faiz artımı. Bu iki şərti müqayisəli şəkildə təhlil etməyinizi xahiş edirəm. Baxın, birincidə nə deyir bizə? Hər il qoyulan məbləğin 20%-i qədər artım verən bank. Birinci növbədə sizin kimi, mən də sadə və mürəkkəb faiz artımı düsturunu əzbərləmişəm. Başlayıram sadədən, dostlar. Necə idi? S0 vuraq, 1 plus. Tutaq ki, P faiz bölək 100, vuraq R. İndi baxıram, dostlar. Burada P faizi bildirirdi bizə, artım faizini. R-də ili, ya da N-lə yazıram, çünki adətən uşaqlar görəndə karıxırlar. Son kitablarda N deyəsən. N-də ili bildirir, dostlar. S0-da qoyulan məbləği. Aha,
İndi gəlin baxaq dostlar. Görək nə baş verəcək. Bu bizim sadə faiz artımı düsturumuzdur. Və biz şərtə diqqət eləsək. Bizə deyir ki, hər il qoyulan məbləğin 20% qədər artım verən banka biz 1000 manat pul qoymuşuq. O zaman gətirib düsturda birbaşa yerinə qoyuram. S0 qoyulan məbləğ nə qədərdir dostlar? 1000 manatdır. Yaxşı. Daha sonra neçə illik qoyuram? 3 illik. Deməli, N-də 3-dür. Daha sonra artım faizi nə qədərdir? 20% artım verir. Gördüyünüz bu qiyməti düsturda yerinə qoyacaq dostlar. Olacaqdır 1000 manat vuraq 1 plus P-nin əvəzinə 20, N-in əvəzinə 3 il bölək 100-ə. Və buradan birbaşa 1000 vurulsun 1.6-ya. Bu nə eləyəcək dostlar? 1600 manat. Deməli, doğru cavabımız olacaq B variantı. Amma gəlin buna bir də isbatlarla açıqlama verək dostlar. Baxın, hər il qoyulan məbləğin 20% o deməkdir ki, sən birinci il bu məbləği banka qoydun. Nə qədər qoydun? 1000 manat qoydun, düzdürmü? Sənin bu 1000 manat qoyduğun məbləğ sənə 20% gəlir verəcək. Yəni, sən bu 1000 manatın 20%-ni hesablasan, nə eləyəcək? Birbaşa 100-ə bölüm. Hesablasan, eləyəcək 200 manat. Düzdürmü? Düzdür. Bu oldu birinci il. Hələ indi qoymuşuq. İkinci il, bax, yenə qoyulan məbləğin deyir. Hər il ancaq qoyduğumuz məbləğə baxacaq. Yenə 1000 manat qoymuş, bax, qoyulan məbləğ 1000 manatdır. Amma yenə 20% artım verir və bölək 100. Yenə 200 manat ikinci il artım verəcək. Üçüncü ili hesablasaq, yenə 200 manat. Baxın, 3 il ərzində bu bizə nə qədər artım verdi? 600 manat cəmi artım verdi. Biz qoymuşduq 1000 manat, hər il 200 manat xeyir verməklə bizə 600 manat xeyir verdi. O zaman cavabımız nə olacaq? 1600 manat. Bu sadə faiz artımıdır və düsturu birbaşa bu şəkildədir dostlar. Gəlin hətta bizə verilənləri dəyişdirək. Biz fərqli hesablayaq. Baxın, fərz eləyək ki, bizə deyir ki, hər il qoyulan məbləğin olsun 10% qədər artım verən banka, tutalım ki, biz 2000 manat pul qoymuşuq və bizə deyir 3 ildən sonra hesabla. Baxın, qoyulan məbləğ nə idi dostlar? S0 bərabərdir, 2000 dedik biz qoymuşuq, dəyişdirdik qiyməti. Hər il bizə verdiyik faiz nədir dostlar? Neçə faiz? 10%. Bunu da dəyişdirdik. İli dəyişdirmədik, il elə 3 ildir. Gəlin baxaq. Deyir ki, banka 2000 manat pul qoymusan, hər il 10% gəlir verir, özdə hər il qoyulan məbləğin 10%-i. Və deyir ki, 3 ildən sonra pul nə qədər olar? Yenə bax, bu düsturda yerinə yazacağım. Birbaşa S0-ın əvəzinə olacaqdır 2000, 1 plus 10 vuraq. İlində əvəzinə 3 bölək 100 dostlar. O zaman olacaqdır 2000 manat vuraq 1.3. Və əgər hesablayarıqsa yenə də cavabımız 2600 çıxmış olacaq dostlar. Və indi baxıram ki 2000 manat pul qoydum, 2600 manat pul götürdüm. Əla. İndi baxacam nəyə dostlar? Bu oldu mənim sadə faiz artımı düsturum. Keçid almaq istəyirəm mürəkkəb faiz artımı düsturuna, amma müqayisəli şəkildə. Baxın, buradan yazacağım. Mürəkkəb faiz artımı düsturunda S0, 1 plus, P bölək 100 sadəcə N-i qüvvətə yazırıq dostlar. Yəni, ümumi məbləğ bununla hesablanır. Və elə yenə S0 qoyulan məbləğdir, yenə P faizdir, yenə N ildir. Amma arada incə bir fərq var. Sənə hər il qoyulan məbləğin sözünü işlədəndə sən sadə faiz artıma yed. Hər il, bax, əvvəlki ilin sözü varsa, dostlar, mürəkkəb faiz artımıdır. Bax, aradakı fərq sadəcə budur. Qoyulan məbləğdə isə hər zaman sadə faiz artımı tətbiq edəcəyik. Ancaq bizə deyəndə ki, hər il əvvəlki ilin, o zaman mürəkkəb faiz artımı düsturunu tətbiq edəcəyik, dostlar. Deməli, burada bizə nə deyir? Bax, əvvəlki ilin bunu açar söz kimi bizə verib, dostlar. Deməli, biz bu sözdən istifadə edib baxmalıyıq ki, burada artıq mürəkkəb faiz artımı var. Gəlin, qoyaq yerinə hesablayaq. Daha sonra ispatına keçərik, dostlar. Nə deyir bizə? Deyir, 2000 manat pul qoymuşsan. Deməli, S0 2000 manatdır. 20% gəlir verir. P-nin də əvəzinə 20 yazıram, dostlar. N, neçə illik qoymuşam? 2 illik. Və başlayıram hesablamağa. Olacaqdır 2000 manat vuraq. 1.2-nin kvadratı.
Bu nə verəcək bizə dostlar? Bu da bizə 1,44-ü verəcək. Yəni, haradasa 1,2-nin kvadratını hesablasaz görəcəksiniz dostlar. O zaman cavabımız 2880 manat olacaq. Baxın, əgər bunu biz gedib səhv eləyib sadə faiz artımı ilə hesablasaq, cavabımız da səhv çıxacaqdır dostlar. Bunu mürəkkəb faiz artımı ilə hesablamalıyıq. İndi gəlin görək, aradakı fərq nədir? Bir də ispatla baxmağa çalışaq, cavabımız burada qalsın. Dostlar, mürəkkəb faiz artımında biz banka qoyduq 2000 manat pul. Düzdürmü? Düzdür. Bu bank bizə 1 ilin sonunda 20% gəlir verdi. Və biz də bunu hesabladıq ki, bu nə qədər eləyir dostlar? 400 manat. Bunu 1 ilə verdi. İkinci il artıq bank bu ilkin artım qədər artım verəcək. Baxın necə? Banka qoyduğumuz məbləğin deyil. Artıq bizim pulumuz artıb nə qədər olub? 2001 idi, 400-də artım gəldi. 2400 manat olub, düzdürmü? İkinci il artıq bank bizə 60 pulun 20% qədər gəlir verəcək. Qoyulan pulun deyil, 60 olan pulun. O zaman cavabımız nə olacaq dostlar? Cavabımız olacaq 480. Baxın, ikinci ildə bizə bu qədər gəlir verdi. Aha, artıq keçid alırıq, hələ bizə 2 il deyil, ona görə 3-cü ilə keçid almırıq. Dostlar, 2000 manat öz qoyduğumuz pul. 400 manat birinci il artım verdi. 480 manat ikinci il artım verdi. Ümumilikdə bank bizə 2880 manat pul vermiş oldu. Aydındırmı dostlar? Bu da düstursuz ispatıdır bunun. Gəlin qiymətləri dəyişək dostlar. Misal üçün, fərz eləyək ki, bizə deyir ki, bank bizə 10% gəlir verir, faizi dəyişirəm. Bir də bizə deyir ki, olsun 2000 manat yox, 1000 manat pul. Gəlin qiymətləri dəyişək. Yəni artıq bizim S0-ımız olacaqdır, S0-ımız daha doğrusu. Qoyulan məbləğimiz olacaqdır nə qədər? Banka qoyduğumuz pul 1000 manat. Aha, daha sonra. Bank bizə artım verəcək nə qədər? 10%. Yaxşı, P bərabər 10% olsun dostlar və biz bunu N bərabər 2 ildən sonra bankdan götürəcəyik. İndi gəlin baxaq dostlar, görək necə hesablayarıq. Hər iki üsulla da deyəcəm. Dostlar, bax, birinci düstur üsuludur. Gətirib düsturda yerinə yazacağım. S0, qoyduğumuz məbləğ 1000 manatdır. 1 plus P faizimiz 10%-dir, bölək 100, N-də il deməkdir. O zaman 1000 vuraq 1,1-in kvadratı. Bu da eləyəcək 1,21 vuraq 1000 və cavabımız nə olacaqdır dostlar? 1210 manat. Aha, bu birbaşa düstur üsuludur. Gəlin indi mahiyyətinə varaq dostlar. Əslində bu o deməkdir ki, biz banka birinci il 1000 manat pul qoyduq. Baxın, bu 1000 manat pulu qoymuşuq, bank da bizə nə qədər artım verəcək? 10%. 1000 manat pulun özü üstə gələk 1000 manatın 10%-i. Yəni bizə deyir qoyduğun pulun 10%-i qədər artım verəcək. Nə qədər eləyir dostlar? 100 manat eləyir. Deməli pulumuz artıq 1100 manatdır. Birinci ilin sonunda. İndi dostlar, ikinci il bank bizə yenə artım verəcək. Amma 60 olan pulun artımını, yəni qoyduğumuz 1000 manatın deyil, 1100 manatın artımını verəcək. O zaman vuracam yenə 10%-ə, böləcəm 100-ə. Cavabımız nə eləyəcəkdir dostlar? Cavabımız eləyəcək 110 manat. İndi baxaq dostlar, biz nə qədər qoymuşduq pulu? Pulu qoymuşduq 1000 manat. Birinci il 100 manat xeyir verdi, ikinci il 110 manat xeyir verdi. Ümumilikdə 1210 manat xeyir götürmüş olduq dostlar. Deməli, aradakı fərq nə imiş? Əgər bizə qoyulan məbləğin sözünü deyərsə, hər zaman sadə faiz artımı ilə hesablayırıq. Əgər bizə əvvəlki ilin açar sözünü verərsə, mürəkkəb faiz artımı düsturu ilə hesablayırıq dostlar. Ümid varam ki, bu hissə sizə aydın oldu. Və bir də mənim çox belə qısa yollarla getdiyim bir neçə sual tipində deyəcəm sizə dostlar. Məsələn, kvadratın tərəfini 20% artırsaq, sahə neçə faiz artar? Burada dostlar, əslində kvadratın sahə düsturu ilə də gedə bilərik. Misal üçün, kvadratın tərəfi deyək ki, 100%-dir ki, bu hər zaman 100%-dir. 20% artıranda olur 120%. 1,2 yəni. Baxın, sahə S bərabər A kvadratı deyilmi? Artıq 1,2 A kvadratı olur və nə olacaq dostlar? 1,44.
Faizə çevirərəmsə nə olacaq? 144%. 100% ilkin qiymətdir, burada 44% artımdır. Amma ikinci bir yol deyirəm dostlar. Kvadratın sahəsini hesablamaq üçün mənə kvadratın iki tərəfi lazımdır. Biz də bunun hər tərəfin 20% artırmışıq. O zaman plus 21 tərəfi, plus 20 digər tərəfi, plus 20 vur 20 bölək 100 olur ümumilikdə cavabımız. 44% artar. Bayaq dediyim qayda dostlar. Hansı ki ikinci dərsdə demişdim. Faizin ikinci dərsində. Neynədim? Əslində bu yol daha qısadır. Tərəfi 20% artırsam, olacaqdır 1.2a, birbaşa kvadrata yüksətsəm 144%, hər zamanda ilkin 100% çıxırıq. Amma bəzən şagird digər yolu qarışdırır, bunu qarışdırmır. Ona görə bu yolu da dedim. Gəlin buna aid bir neçə dənə sual nümunəsi deyim. Baxın, elə 73-cü sual. Malın qiymətini 20% artırdılar. Aha, baxın, plus 20 yazacağım. Daha sonra yeni qiyməti 30% azaltdılar, minus 30. Növbəti addımda mən bunları bir-birinə vurmalıyam, dostlar. Ona görə mənfini müsbətə vursam, mənfi olacaq. Və birbaşa hesablayaramsa, əgər cavabımız mənfi 10, minus 6-dan mənfi 16. Yəni 16% azalar olacaq, dostlar. Yəni doğru cavab olur D variantı. Mənfi qaldığına görə azalır deyəcəyik. Baxın, 74-cü sual tipində də şagirdlər çətinlik çəkir. Gəlin buna da baxaq, dostlar. Burada nə deyir bizə? Malın qiymətini 40% artırdılar, plus 40. Sonra yeni qiyməti 20% azaltdılar, minus 20. Sonra növbəti addımda mən müsbəti mənfiyə vursam, işarəcə mənfi eləyəcək, dostlar. Baxın, bu şəkildə yazıram hər zaman. Və bərabər edirəm, 20 çıxılsın 8-dən, müsbət 12 qaldı əlimdə. Deməli, 12% artar, dostlar. Çünki cavab müsbətdir. Yenə 75-ci sual tipinə də baxacam, dostlar. Baxın, bu da bu tipdəndir. Nə deyir bizə? Malın qiymətin 20% azaldıblar, minus 20. Sonra yeni qiyməti yenə 25% azaldıblar, minus 25. Növbəti addımda mənfini mənfiyə vuraramsa, müsbət olar. 20 vuraq 25 bölək 100-ə dostlar. İndi gəlin baxaq görək nə edəcəyik. Bərabər olacaqdır mənfi 45 plus. Bunları ixtisar edirəm dostlar. Cavab nə qalacaqdır burada? 5 qalmış olacaqdır. Və mənfi 40 edəcək. İndi gəlin baxaq dostlar. 40% azalma. Çünki mənfidir. Cavab olacaq A variantı. 76-cı sual tipini deyəcəm bunlardan dostlar. Gəlin baxaq. Malın qiymətin əvvəlcə 5%, sonra 10% azaltdılar. Baxın, əvvəlcə 5% azaldıblar, sonra 10% azaldıblar. Hər ikisi azalmadı deyə mənfini mənfiyə vuranda müsbət edir dostlar. Gəlin hesablayaq. İndi nə baş verəcək dostlar? Fikir verirsinizsə, əgər burada mənfi 15 plus bunlar ixtisar getsə 0.5 alaram. Mənfi 14.5. Dostlar, bu deməkdir ki, malın qiyməti 14.5% azalıb. Aydındır mı fikrim? Azalıb və 171 manat olub. İndi fikirləşirəm mən dostlar. Malın normalda qiyməti 100% olmalıdır. Əgər 100%-dən 14.5% azalıbsa, çıxın görüm yerdə nə qalacaq dostlar? 85.5%. Və deyir ki, qalan qiymət 171 manatdır. Yəni 85.5% 171 manatdır. Faizə görə ədədi tapacaq dostlar. Malın ilkin qiymətini tap deyir. Ya da tənasüblə də. Baxın, bu faiz əgər bu qiyməti göstərirsə, malın ilkin qiyməti 100% olur. Deyir, bəs malın ilkin qiyməti neçə faizdir? Deyirəm, x faizdir. Və başlayıram çarpaz vurmağa dostlar. Birbaşa dediyim kimi, faizə görə ədədlə də tapa bilərik. Bu şəkildə də çarpaz vurub hesablaya bilərsiniz dostlar. Hesab işi artıq qalsın sizə. Razısınızmı yoxsa mən nə hesablayayım? Yaxşı, mən hesablayaram. 85.5x bərabərdir. 171 vuraq 100-ə. Bölməyə çalışsam dostlar. Bura 1 sıfır atım birbaşa 855-ə bölməyə çalışacağım. Və əgər bunu ixtisar edərəmsə düşəcəkdir 200. Deməli, malın qiyməti nə qədər imiş dostlar? 200 manat imiş. 77-ci sual tipinə baxıram dostlar. Məhsulun əvvəlcə 20%-ini, sonra 40%-ini satdılar. Baxın, 20%-ini satdıq, getdi, minus 20. Daha sonra 40%-ini satırıq, yenə minus 20. Daha sonra 2 mənfi 1-1-nə vurulanda, dostlar, plus olur. 20 vuraq 40 bölək 100-dən. Cavabımız olacaqdır, mənfi 60 üstə gələk 8, yəni mənfi 52.
Bu da o deməkdir ki, malın 52% getdi, satıldı. Bizdən isə dostlar, elə satılanı soruşur, cavabımız 52 olur. Amma əgər qalanı soruşmuş olsaydı, o zaman 100-dən 52-ni çıxıb 48 deyəcəkdik. Ümid varam ki, fikrimi çatdıra bildim dostlar. Deyəsən, sual tiplərimiz elə bu qədər idi. Başqa sual tipi görə bilmirəm mən dostlar. Varmış. Deməli, nə edirəm? 78-ci sual tipinə də baxacam dostlar. Məhsulun əvvəlcə 60%-ni, sonra 30%-ni satdılar. Baxın, əvvəlcə 60% getdi. Daha sonra isə 30% getdi dostlar. Ümumilikdə məhsulun neçə faizi getdi? Minus 30. Sonra mənfi-mənfi bu dostlar nə eləyəcəkdi? Plus eləyəcəkdi. 60 vuraq. 30 bölək 100-ə. Cavabımız olacaqdır. Mənfi 90, plus 18. Bu da biri mənfi, biri müsbətdir. O zaman çıxacam cavabımız nə eləyəcək dostlar? Mənfi 72. Yəni 72% satıldı, getdi. Yaxşı, ümumi 100% olurmalı hər zaman. 72%-ni satmışıqsa, yerdə neçə faizi qalıb? 28. Doğru cavab olacaq B variantı dostlar.